günlərdə sizi salamlamağa alışmışıq değerli Qarabağ YouTube kanalının izleyicileri. Hər vaxtınız xeyir. Bugün Azərbaycan futbolunda bir tarix yazılır. Yenə də çox önemli, çox əhəmiyyətli bir gün. Həyecanla günlərlə gözlədiyimiz bir gün. Qarabağ komandası bugün Çempionlar Ligasında playoff mərhələsində Newcastle-ı Tofiq Bəhramov adlı Respublika stadionunda qəbul edir. Yəqin ki, uğultu səslərini eşitdiniz, mən baxmıram. Amma rahat şəkildə deyə bilərəm ki, Newcastle futbolçuları isim hərəkətləri üçün meydana çıxıblar və bu da azarkeşlərin reaksiyasıdır. Azərbaycan futbolunda ilk bir tarix yaşanır. Yenə də qeyd edirik, Çempionlar Ligasında playoff heyecanını yaşayırıq. Bu günü dəqiq yadda saxlayın. Azərbaycanın paytaxtında, Bakı şəhərində Çempionlar Ligasının playoff mərhələsinin görüşü keçirilir və buna doğma Qarabağımız nail olub. Həyecanla qarşılaşmanın startını gözləyirik. Əlbəttə ki, siz də bizi izləməyə davam edirsiniz. Bax, bu dayandığımız yerde çok gururla dayanmışıq. Çünkü arka fonda Qarabağ futbolçuları isim hərəkətlərini davam ettirirlər. Əlbəttə ki, rəqib güclüdür. Son illər İngiltərə Premier Ligasının en yaxşı futbol sərgiləyən komandalarından biri Newcastle United bugün Bakıya səfər edir. Amma bura kimlər gəlib gedib? Chelsea ile oyunu xatırlayın. Eintrachtla qarşılaşmanı xatırlayın. Bizim ümidimiz devam edir. Bugün Qarabağımızdan qələbə gözləyirik. Boş yerin olmadığı hakkında bir informasiya da var. Stadyonu dolduran bütün azarkeşlər Qarabağımızın qələbəsinə inanır və bu birlik sayəsində biz də güvənirik, biz də inanırıq ki, bugünkü qarşılaşmada sonda sevinən tərəf biz olacağıq və cavab görüşü öncəsi sərfəli nəticə əldə edəcəyik. Değerli izləyicilər, qarşılaşmanın həyecanından danışırıq, amma bir məsələni xüsusilə qeyd etmək lazımdır. Bir qədər əvvəl mən Tahir bəyin özünə də vurguladım ki, biz hər zaman görüşdən əvvəl burada məhz Qarabağ YouTube kanalı üçün müsahibə alarkən Qarabağımız üçün uğurlu alınır. Biz buna da inanırıq və əlbəttə ki, mənim yanımda Qarabağ Futbol Klubunun prezidenti Tahir Gözəldir. Tahir bəy, xoş gördük sizi. Çox həyecanla gözləyirik və bugün Azərbaycan futbolunda bir tarix yazılır. Çempionlar Ligasının playoff mərhələsində Qarabağımız Newcastle-la görüşə çıxır. Həqiqətən də hisslərimizi təsvir etmək çox çətindir. Və bugün bu tarixi çox belə əla əhval-ruhiyyədə qarşılayırıq. Əlbəttə ki, sizin də sözlərinizi eşitmək bizim üçün çox vacibdir. Təşəkkür edirəm. Doğrudan da müstəqillik tariximizin en büyük tarihi günlerinden bir tanesi. UEFA bayrağı altında Azerbaycanımızın bayrağı. İlk 24'lüdə təsəvvür eləyin, bizim səviyyəmizə klublar, bəlkə Avrupa'da 2000'den çok klub var. Onlara hamısı geride bırakmışıq. Möhtəşəm dev gigant klublar, Türkiye'nin gigant klubları arkada qalıb. Ve biz buradayıq. Əvvələn buraya gəlmənin özü möhtəşəm bir gurur hissidir. Artıq biz kazanmışıq. Newcastle kimi gigant klublar buradadır. Karşımızda 1 milyar dolar bütçesi olan. Bakın bunlar tezliklə Suudi Arabiya fonu bunları satın aldı. Bunlar artık özlerine Premier Ligasının şampiyonu olma hedefini koyublar. Bunlar Chelsea Messi tanımak istemiyorlar. Biz onlardan da qabağa gedəcəyik. Ve bu hedefte olan bir klubun karşısında Qarabağ var. Elbette 2002 yılından beri işləyirəm. Qurban Hoca 18 ildir yanımızdadır. Mən sizə bir şey deyim, büyük zəhmətlərlə buralara geldik. Asan olmadı. Ve mən xalqımı, klubumu, Qurban Hocamı, ölkə rəhbərliyimi, Cənab Prezidenti təbrik edirəm. Elə məhz bu günə görə. Bugün də arzulayıram ki, möhtəşəm bir futbol tamaşa eləyək. Mən prezident kimi həmişə bunu deyirəm. Qurban Hocam, Qarabağ klubun, baxın, baskın oynayın, atak oynayın. Bilirsiniz, Qurban Hocamın taktikaları var, short passlar ve sol cenahta hücumumuz varsa siz dikkat eləyin. Orada sol cenahta baskınıq. Oradaki futbolcu sayısı Qarabağda daha çok olur. Elbette bu risktir. Çünkü siz sol cenahta atakınız varsa, orada daha çok oyuncunuz varsa arkada boşluk bırakırsınız. Ama ben deyirəm, qorxmayaq. Nəticədən qorxmayaq. Əsas odur ki, atak domine edən Qarabağlı dəstxətti. Hansı ki burada Kopenhagı uddu. Hansı ki burada Frankfurt'u uddu. Hansı ki Chelsea kimi gigant bir komanda hardaysa udurdu. Ve deyirəm ki, həmin oyunu oynayın, rahat olun. İnşallah nəticədə yaxşı olacaq.
Tahir bəy, əla bir məsələyə toxundunuz. Biz bir qədər əvvəl də vurğuladıq ki, İngiltərə Premyer Liqasının ən yaxşı futbol sərgiləyən klublarından biri Newcastle United bugün gəlir. Amma biz burada kimləri məğlub etməmişik ki və Qarabağın heç kimdən çəkinmədiyini biz çox gözəl bilirik. Və mən əminəm ki, bu tarixi gündə biz Eintrachtla maçdan sonra sizin və klub üzvlərinin hər kəsi bir-biriyle qucaqlaşdığını gördük, ürək sözlərini deməyini gördük və siz uzun bir tarixdən danışdınız, 18 illik tarixdən danışdınız ki, bax bütün bunları bir dost kimi, qardaş kimi addımlaya bu günlərə gəlmisiniz və bu tarixi gündə bax bir-birinizə nələr arzuluyursunuz. Bax bu da çox maraqlıdır bizim üçün, çünki klubda olan bu qardaşlıq, dostluq, yaxınlıq münasibətləri azarkeşlərin də tam ürəyincədir və bəlkə də uğurun elə əsas sirri də bundan ibarətdir. Mən tam razıyam. Mən sizə bir şey deyim. Qarabağın içində bizim öz aramızda o qədər möhtəşəm bir inan var ki, biz bir şey bilirik ki, bu oyundan sonra ikinci oyunumuz olacaq. Nəticə nə olursa olsun biz ab-havamızı yüksək tutmalıyıq və hamımız Qarabağın ətrafında kənətlənməliyik. Çünki bunun cavabı bir oyunda deyil, iki oyundadır. Hamımıza deyirəm bunu. Ona görə bugün bizim iclasımız oldu və mən klubuma dedim ki, sizə şərtsiz dəstəyim var. Azərbaycan, milyonlarca insan sizinlə bahəmdir. Bir-birimizi təbrik elədik ki, böyük ab-hava ilə çıxaq və inşallah mən güman edirəm ki, ən böyük arzum odur ki, bugün də Eintracht Frankfurt'daki gibi möhtəşəm o hissi bir daha yaşayaq. O axır moment golları bugün də görək və özümüzdən keçək. Tahir bəy, sizə çox təşəkkür edirik. Xoş sözlərə görə, motivasiya dolu sözlərə görə Qarabağ klubumuza uğurlar arzuyuruq və sonda hər zaman Tahir bəyin Azərbaycan futbol azarkeşlərinə, xüsusilə də Qarabağ azarkeşlərinə xüsusi bir sözləri olur. Əlbəttə ki, bax siz o kənətlənmək məsələsini qeyd etdiniz, dəstəkdən danışdınız. Söhbət bu oyundan getmir. Qarabağ artıq böyük uğur qazanıb, artıq tarix yazıb. Bax həmin o sözləriniz nədən ibarətdir? Azarkeşlər bunu hər dəfə səbirsizliklə gözləyirlər. Mən sizə bir söz deyim. Azərbaycanlı olmaq dünyanın ən gözəl hissidir, ən böyük nimətidir. Biz buna nail olmuşuq. Bu gözəl vətən, bu əsalətli millət, bizim kültürümüz, dərin anlayışımız, şücaətimiz. Gördünüz biz Qarabağda nələr elədik, o müharibədə nələr elədik, nə dəstanlar yazıldı. Baxın futbolda və xalqımızın nəcibli əsaləti. Özünüzə inanaq, işləyək, zəhmət çəkək. Qarabağ 20 ildə buralara gəldi. Mənim cavan xalqım, mənim millətim. Özümüzə inanaq, ciddi olaq, həyata ciddi salaq və gələcə həmişə ümidlə baxaq. Tək arzum budur. Təşəkkür edirik Tahir bəy, Qarabağ klubuna hər birimizə uğurlar arzulayırıq. Minnətdarıq bir daha. Hesap açıldı. Penaltı verdi. Oradan 4-0. İlk hissə yekunlaşdı. Əlbəttə ki, nəticə haqqında düşünürəm ki, artıq şərh verməyə dəyməz. Onsuz da biz görüşün əvvəlində də vurğulamışdıq ki, Qarabağ komandasının Azərbaycan futbolu tarixində bir ilkə imza atması, play-off mərhələsində çıxış etməsi, Avropanın ən mötəbər turnirinin bu mərhələsinə qədər gəlib çıxması özü bir uğurdur, özü bir çempionluqdur. Bunu təkcə biz demirik, bütün Avropa futbol ictimaiyyəti təsdiqləyir. Adlı sanlı şərhçilər, futbol analitikləri bu fikirdədirlər və düşünürəm ki, hesabın, nəticənin necə olmasından asılı olmayaraq komandamızın yanında olmalıyıq. Bax, azarkeşlər də həmin nəticəyə baxmayaraq komandamıza dəstək oldular və ümidvarıq ki, ikinci hissədə Qarabağımız
daha baxımlı, effektli oyun sərgiləyəcək. Əlbəttə ki, klubumuza hər zaman uğurlar arzuluyuruq. Bir daha qeyd edirik, nəticənin necə olmazsan asılı olmayaraq komandamızın yanında olmalıyıq. Qarabağa ikinci hissədə uğurlar. Zubi, Cəfər Quliyev, ötürmə, gol! Elvin Cəfər Quliyev, gol! Elvin Cəfər Quliyev! Altıncı gol gəlir. Əvvəlcə nəticədən asılı olmayaraq təşəkkür edirik həm Yankoya, həm də bütün komandaya və əlbəttə ki, nəticədən danışsaq, istərdik ki, meydanda olan futbolçu kimi, Newcastle-a qarşı oynayan bir futbolçu kimi, bax, bütün bunların səbəbini nədə görür və bunları oyun gedə-gedə öz beynində nələri analiz edib və hansı fikirlər var? Nə deyə bilərəm? Bu biraz bir-birimizin gözünə baxmalıyıq. Futbolçular, komanda yoldaşlarımızın gözünə baxmalıyıq və etiraf etməliyik ki, həqiqətən onlar bizdən yaxşı komandadılar. Təbii ki, belə səviyyəli oyunlarda xırda detallar böyük şeyləri, çox şeyi həll eləyir və buraxdığımız qollara necə buraxmışıq, bunlara baxmalıyıq və bunları analiz eləməliyik. Nə düşünürdük ki, növbəti oyun da bizim üçün çox çətin olacaq, bunu düşünürdük. Qeyd elədiyim kimi, yəni bunlardan nəticə çıxartmalıyıq. İstənilən halda Qarabağ komandası Azərbaycan futbolunda bir tarix yazı və bütün Avropa Qarabağdan danışır. Bu artıq əlavə bir məsuliyyətdir. Yolumuza davam edəcək, etməyəcək. Bunun heç bir fərqi yoxdur və yəqin ki, artıq Qarabağ komandasının üzvlərinin hər birinə, eləcə də Yankoviçin də bununla bağlı məsuliyyət də dəyişib və fikir də dəyişib. Çünki Qarabağ artıq bir leveldə adlayıb və ən Avropanın üzvü olan komandaları sırasında çəkilir. Yəni əlbəttə ki, ən çox populyar komandalardan biridir artıq. Əslində bizim məqsədimiz hər mövsüm daha da artırmaqdır, ildən ilə daha yaxşı olmaqdır. Siz əgər digər komandalara nəzər yetirsəz, top klublara xüsusilə bir mövsüm əgər uğurlu çıxış eləyirlərsə, növbəti mövsümlərdə həmin səviyyəni saxlaya bilmirlər. Yəni bununla belə Avropada ümumiyyətlə bütün komandalar inkişaf eləyir. Əslində 4 ildir mən buradayam. Yəni dediyim kimi ildən ilə yaxşılaşdırmışıq nəticələrimizi. Məsəl üçün Avroliqanın play-offunda oynamaq imkanımız oldu. Bayer Leverkusenə keçirdiyimiz möhtəşəm oyunlar var. Düşünürdük ki, bir daha həmin səviyyədə nə vaxt oynayacağıq. Gördüyünüz kimi artıq bir Çempionlar Liqasındayıq və Çempionlar Liqasının play-offuna vəsiqə qazandıq. Və bu da inanılmaz səviyyədir və inanılmaz nəticədir. Ümidvarıq ki, növbəti mövsümdə bax, bu yenə təkrarlanacaq və daha üst səviyyədə mübarizə aparacaq və ötən mövsümə yenə yada salacaq. Təşəkkür edirik hər şeyə görə, minnətdarıq. Kapitanımıza və əlbəttə ki, bütün komandamıza təşəkkürümüzü bildiririk. Azərbaycan futbol tarixində bir ilkə imza atıldı əlbəttə ki və bugünkü qarşılaşmada istərdik ki, Bəlavinin fikirlərini öyrənək ki, məğlubiyyətin səbəbləri nədən ibarət idi və əlbəttə ki, nəticə ürəkaçan olmasa da istənilən halda bu gün meydanda olmaq Azərbaycan klubu adına bu mərhələdə çıxış etmək çox qürur vericidir. Elə bu haqda da fikirlərini bizə bildirərdim. Belə bir nəticədən sonra nəsə demək çətindir, amma bu Çempionlar Liqasıdır və hər oyun bunu göstərir. Bu Liverpoola qarşı çətin idi bizə. Bu gün də biz bilirdik, baş məşqçi bizə göstəriş verdi ki, fiziki çox güclü bir komandadır. Meydanın hər bir yerində bir çox güclü oynayırlar. Onu biz İngiltərə Premier Liqasında görürük, analiz edəni gördük onu. Bu səhvlərdən biz nəticə çıxartmalıyıq. Sözsüz ki, ikinci oyun var. Biz çalışacağıq ki, ikinci oyunu daha yaxşı hazırlaşaq. Məncə sezon nəzərə alaraq pis sezon keçirmədik. Siz dediyiniz kimi, yəni Çempionlar Liqasının play-offuna çatdıq.
Bu bizim üçün bir təcrübədir və çalışacaq gələk oyunlarda da, gələcəkdə də bu nəticələri təkrarlayaq. Bayaq Yankoviç də bir məsələni qeyd etdi ki, biz Avroliqada play-off mərhələsində oynayanda fikirləşirdik ki, görəsən bir də nə vaxt belə bir oyun keçirə bilər, amma bu mövsüm Çempionlar Liqasının play-off oldu. Növbəti mövsümdə inşallah bunun davamı gələcək və çox bunu həm arzulayırıq və ümidvarıq ki, Qarabağ artıq möhkəmlənmiş və daha təcrübəli bir formada, yəni bunu davam etdirəcək. Bunun üçün komandaya nə lazımdır və Bədavinin öz proqnozları nədən ibarətdir növbəti mövsüm üçün? Bizim baş məşqçimiz Qurban mənə həmişə deyir ki, hansı bir nəticəyə nail olanda bu məsuliyyəti də artırıq və biz Avropa Liqanın play-offunun vəsiqə qazananda məsuliyyət artmışdı və indi daha çox artdı. Növbəti sezon üçün mən ümid edirəm ki, biz daha da yaxşı oynayacağıq. Sözsüz məsuliyyət yenə daha çox artıb. İndi biz növbəti oyuna hazırlaşmalıyıq. Sonra da çempionatı kökləməliyik, çünki sabah çox güclüdür və biz də onlardan geridə qalırıq 4 xal bildiyiniz kimi. Ona görə də və biz indi növbəti sezon qrup mərhələsində vəsiqə qazana bilməsək, bu sözsüz ki, bir pis nəticə kimi olacaq. Ona görə də əlimizdən gəlməliyik. Birinci çempionatda düzgün, yəni layiqincə yer tutaq. Ondan sonra da Avropada vəsiqə qazansaq çalışmalı əlimizdən gəlməliyik ki, ən azından bu nəticəni təkrarlayaq. Təşəkkür edirəm. Udar